Hə, əziz dostlar, gecəmiz davam edir. Deyirəm ki, mən ürək oxuyanam. Ürəyim şana-şana. Mən ürək oxuduqca donuram yana-yana. Əyirdim əyri-cəyrik, quruldum xana-xana. Gəl ruhuna ruhumu ilmə-ilmə toxuyum. Acıq atel, gözümə bax. Bura gəl, ürəyini oxuyum. Gəldim Cığatel İsa qızının yanına, onu xüsusi olaraq səhniyə dəvət edəcəm. Bu misraların müəllifi Cığatel İsa qızı. Gəlin alqışlayaq sevimli şairimizi. Cığatel xanım, əziz dostlar, fitrətdən dünyaya şair gələn bir insandır. Və sözü sizin qədər ilmə-ilmə toxuyan bir müasirlə yaşadığımıza çox şadam. Gəlin, bir neçə pillə qalxaq səhniyə, oradan daha gözəl görünəcəksiniz, olarmı? Gəlin, alqışlarınız Cığatel xanım üçün, əziz dostlar. Və mikrofonu təqdim edəcəm Cığatel xanıma. İstəyirəm, bu axşam onun da bir səsini eşidək, onun da bir sözünü eşidək. Çünki sonra sizə deyəcəyim bir sürpriz var. Buyurun, Cığatel xanım. Salih, nə deyim sənə qurban? Deyir, gözünə gözəl görünən gözdən başqa nəyim var ki? Gözlərini yandıracaq közdən başqa nəyim var ki? Sevincim bir, dərdim yüzdü. Baxıb demə məni üzdü. Yalanım da vallah düzdü, düzdən başqa nəyim var ki? Yaxşı-yaxşı bax, istəmə. Var istə, var. Yox, istəmə. Az istə, ha? Çox istəmə, azdan başqa nəyim var ki? Cığatel bir istə ocaq, istə alov, istə ocaq. Sənin başına dönüm, gəl söz verim qucaq-qucaq. Sözdən başqa nəyim var ki? Sizdən başqa nəyim var ki? Salih, mən bu Rəfail ilə Coşkunu çox istəyirəm. Yoxsa sən Allah... Olacaq. Yoxsa nə seviyib? Təsəvvür edin ki, olacaq. Mən ona görə sizi bura dəvət elədim, Cığatel xanım. Və mən sizə bir şey deyim. Bu gecə Cığatel xanımdan iki dənədir. Biri zalda oturub baxacaq, biri də bu səhniyə gələcək. Hə, valla, bir o tərəfə baxın. Gəlin, Cığatel xanımı alqışlayaq, əziz dostlar. Cığatel İsa qızı, bizim gözəl, əziz şairəmiz. Buyurun, Cığatel xanım, uğurlar, qələminiz hər zaman sevindirsin bizi. Çox sağ olun. Hə, əziz dostlar, gecənin davam etdiyi bu dəqiqələrdə onsuz mümkün deyil konsertin gedişatı. O toylara bir möhürdür, o bu şəhərdənin vizit kartıdır. O bizim sevimlimiz Siltuş Çölçəmənlidir ki, gəlin, nə gəlin? Salam mülöküm, hoş gəlibsiniz, səfa gətiribsiniz. Gələn əxləriniz var olsun, əl çalan əlləriniz var olsun. Belə gözəl toy şənliklərindən cəmi subaylara nəsib olsun. Bir tuş ver, görmə. Nətər darıxmışdım, neçə il yüzünüzü görmədim. Asobinə bu qlarnet çalan gədə. Elə özünü oxşuydu əlindəki də. Ondan özüm tuş ver, görmə. Yəni, evdə dəqiq bilirlər ki, bu işlə məşğulsam, eləmi? Allah sənə can sağlığı versin. Bir daha xoş gəlibsiniz. Gəlin, mən bütün gələn qonaqlarınızı salamlayıram. Xoş gəlibsiniz, səfa gətiribsiniz. Həmişə siz gəlisiniz, oradan maa əl edirlər. Salam eləşib, salam eləşib, nətərsiniz? 50 manat verəsən, operatora çəksin səni. Belə, nəzərinizə çatdırım ki, toy yiyəsi tərəfdən söhüş qoyulub, qarğış eləyib. Toydan kim tez getsə, bir kalarınızı itirərsiniz, paltonunuzu tapa bilməyəsiniz, o çirətdə taftalasınlar sizi. Toyun axırına qədər toyda iştirak edilmək lazımdır. Bax, gördükcə də qarğışlarımı eləyəcəm. Toyumuzun ilk qonağını sözlü, sazlı xanım olan
halkımızın sevimli şairesi olan Cigatel Hanım'ı alkışlarınızla ben bura davet etmek istiyorum. Buyurun. Sağ olasın. Nesersen kadın kalın. Sağ ol, sağ olasın Tuş kardeş. Evet. Sağ olasın. Sizin de hemşe hoş günü görek. Evimde bol olsun ruzu, duz, çörek. Laf yakışır. Sen eşliğime göre bizim bu gelin bacının komşususun. Her elin kismeti onun nakşıdır. Yakın koşu, uzak kohumdan yakışıdır. İşe düş diye sen bu ile bilir Salih'in verilişinde değil. Neyneş, onda eleysem ben de keserim sizin formata. Ben de başlayacağım şehrimden danışmaya. He, kazanalım bu. Acı Katil Hanım, mende var böyle bir istek gelinin emması var mı? Dinen bir biz de bilelim. Yok, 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 yok. Gelin çok yakışı kızdı. Onun yoktu emması. Bacısı üzüyola zehmet keştir atası. Laf ya. Çok güzel insan idi o rahmetli babası. Deyim siz de bilin ki. İfrite de anası. Anası neyindir ki sen ondan biraz canıklısan. Adını çeken kimi içinden otlanırsan. Oy bala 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 bala. Kardeş bu arva bütün gün falçıdadır. Caduyla bitiyle çıkıptır bunun adı. Cadu edir hamıya, kaynına, baldızına. Deyirler iki defa hatta edip kızına. Cadu edir komşuya, kohuma ve yoldaşa. İndi gel beresiyle bir heyette sen yaşa. Çantasını sen açsan çıkar baykuş ayağı. İğne, kağıt ve düğün. Bir de teze kurt yağı. Ya canın için. Şu kimden hoşu gelmiyor, doldurup şişpirişe koyur sumkasına. Fatun, Allah razı olsun. Doz kurdur üstüne. Tıs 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 tıs. Allah razı olsun. He, bir de değiller gece ya da ki akşam çağı, gizli gizli getirir evine saman, kargı, birinin ağzı yumur, öbürsünün gözlerin. Böyle ifrite yok. Varsa nene göster. Yok yok. Uzak olsun hamıdan cadu hem de cadugar. He, he, he. Onların cezasını verecek perverdigar. Eşi, gelin keçek hoş söze. Bir toydu, düğündü, ben gelinin ömründe yadda kalan bir gündü. Eşeş, dünya görmüş kadınsan, ver geline meslehet, koy ona olsun hem de güzel öğüt nesiyet. Ne deyirem ki, ne deyirem ki. Oradan bir seygah zermek. Acaba, seygah veriyorum orada. Bak Yaşar, gel sen at, gel sen. Sağ ol, sağ ol. Garmonunu dillerine güvet. Zarafet eyleme kurbanın oğlum. Her evi zarafet meydanı değil. Karışka yerişi asan yeriş. Meydan, köhler at meydanı değil. Sözünü her defa yoldan olacak. Başın kaynamaktan kazan olacak. Sanma yaşamakın asan olacak. Zarafat gelmesin sana. Evet, zarafat gelmesin sana. Çok yerden meçhirli oyun olacak. İyiler, iyiler. Şirteş merileyen kaynın olacak. Erin de çok söze boyun olacak, zarafat gelmesin sana erü. Zarafat gelmesin sana erü. Gıybetin uyusu, hilenin toru. Sana diri diri gösteren yoru. Başım var, bazısından başım var. Zarafat gelmesin sana erü. Şeytan dura dura şerliyen eğitin. Kıtırk kuyruğunda hellenen ettin. Kilinden yıkılak, tillener eğitim.
Zarafat gelmesin Sakarya. Zarafat gelmesin Sakarya. Her toydan evvel de hına yahtı var. Toy oldu, sonradan üze çıktı var. Kaynana taraftan başa kalktı var. Zarafat gelmesin sana eri. Zarafat gelmesin sana eri. Bunu da söylesin bendeniz siltuş. Cigatel eşkine gelsin reks ve tuş. Hadi bir oyun havası ver, görmeyi orada. Ağır günleri artık 3 gündür ki geçmişik. Allah bu ağır günden ziyan çekene sabır versin. Kalanlarına hamı mühkem olun. Allah size ömür versin. Bu gün hele kabakta bizi çok gözlüyor. 8 Mart kişilerin soykırımı günü. Hanımlar ise analar, bacılar, başımızın tacıdırlar. Allah onları bize çok görmesin. Allah onların canlarını sağ eylesin. Bir tuş ver görme. Demeli, ben derdim ki kadın ümumiyyətle bir sirdir. Sirler dünyasıdır. Hatta birçok alimler olub ki, kadın nedir, kadın kimdir? Sualına cevap tapmayıp bu dünyadan nahkam köçüp gidiyorlar. Bəli. Mən məsələn özüm müşahidə eləmişəm. Mənə maraqlı gələn nədir? Kadınların insana verdiği sual və kadına sual verəndə kadından aldığın cevap. İndi alqışlarınızda onlardan bir neçəsini sizin üçün oxumaq istərəm. İşte sən Arvab zəng eləyib soruşur. Hardasan? Bilir ha hardasan. Deyir hardasan. Deyirsən ki işdəyəm. Naxadu dalından gələn ikinci sual. Neynirsən? Heç nə, kişmiş quruduram. Nə bilim nə qayrar. Az işdəyəm də ana işdə hər kəsənin öz işi var. İşdə nə qayrarlar? Dostlarla gecə futbola baxmağa gedirsən. Olur da nə? Əlinizi qaldırın. Futbol sevərlər var mı? Futbol çempionatlarına gedib gecə klublarda baxanlar var mı? Yəni bildiyiniz kimi bu futbol çempionatı gecələr başlayır, eləmi? Gecə saat 12-də zətdə hazırlaşırsan ki, dostlarla gedib hansısa nə bilim klubda futbola baxacaq. Gecə saat 12-də qapıdan bayıra çıxanda sahib verdiyi sual. Gec gələrsən? Yox, mən artıq gec gedirəm. Mən səhər tezdən gələcəm, tez gələcəm. Dostlarınla hardasa oturmuşsan, yeyirsən, içirsən, domino oynayırsan, nə bilim, neynirsən, zəng eləyir. Yəni deyirəm, bilir ha, hardasan. Hardasan? Deyirsən ki, filan yerdə olsun. Nə olub ki? Gec gələsən. Belə dana biraz nə, nə olub ki? Tez gələ bilmirsən. Yox, indi gəlmişik, uşaqlarla təzə oturmuşuq. Dalından uzun bir dənə pauza. Bir də soruşsan, nə olub? Cavaba bax. Ta hesad, sağ ol. Allaha and olsun ki, bu ürəklə əl çalın kimidir o, qorxa-qorxa. Yəqin o, tez-tez deyirsiniz onu. Mən sizi inandırıram ki, o kəlmənin dalında çox şeylər gizlənir. İnan, rayonda olsan adamı o qədər düşündürür ki, o cavab. Rayonda olsan gecə ilə durub Bakıya gəlmək istəyirsən. Ta hesab, bilmirsən bunu öldürürlər evdə. Bilmirsən, nəysə, bazar günü, bax bu çox evlərdə var. Neçə toyda bunu demişəm, görmüşəm ki, bazar günü səhər durursan, ailəvi oturursan, qohnuda Allah verəndən yeyirsən, içirsən, uşaqlar dağılışır öz otağına, sən oturmuşsan, nə bilim, pultla belə qurdalanmışsan televizyon, görürsən, gözümün ucundan görürsən ki, fırlanır yanında. Nəsə növbəti sual hazırlayır.
Bir müddet geçenden sonra insan sana yazın gelir. Soracaksın ne olur? Bak yetim bir de alır. Yetim bir. Bak. Az ne olur? Allah geçtim benim cun ortaya ne pişirim? Az hala değil mi ki erzakın yoktu? Yoksa ne olsa pişir tök kabağımıza yiyecekten ha. Arvatlar marketten eve gelende kapıdan içeri giren kimi birinci kelime ne olur? Bir varyant deyin ben ha. Bak geldi arvat özü markette pazarı girip gelip girir içeri sunkanı yeri koyur yüzüne bakan kimine dese yaxşı. Yok. Birinci yüzüne bakan kim dediği fraza bak bu olur. Kıymetler ot tutup yanır. Az zalim kızı. Ben benden pul alanda diyelim ekonomiyle her şey beledi. O sen özün gelip karşılayandan sonra görürsen ki helal. Bütün kadınların özünün bu suala cevap tapmadığı bir sual. Şoktu. Kadın özü bu suala cevap tapabilmiş. Sabah toyana giyineceğim. Şimdi bunun diskusiyasına koşulmak istiyorsan, istiyorsan destek olasın. Diyersen ki, şimdi biraz duzluk katmak istiyorsan da ne situasyon? İstiyorsan benim kostüm şalvarımı giyin. Yok, krasofkam var, tez almışım, onu giyin. Dir başın karaftı. Diyersen paltar, o kadar paltar var, şifaneri açırsan, şifaner angırır üstüne. Paltarlar özü çıkırlar şifanerden. Diyersen giyin de ne o paltar? Yok, ne danışıyorsan, o paltarı ben geçen defa toya giymişim. Ben yeter olur he, biz yetim kişiler bu kleyboyu kasmış pencereyi. Bu dizleri parıldayan şalvarı. Bu kostümle yüz tane toy yola veririk. Ben siz yeter olur he bu. Telefona cevap vermeye çattırmırsan. Şimdi ya işim var. Çattırmamsan, görmemsen, maşında... Ne bileyim telefon muz koyup telefonun sesini eşitmemişsen gelirsen eve. Kapıdan içeri giren kimi verdiği suala bak. Fantasmagorik bir sual verir adama. Hansı cehennem dedin? Güya bu cehennemin bütün katlarını bilir. Ve bunun tesettüründe cehennemden kimse kaydıp konuşuda kohumun içinde. Ki bu onu görüp ki gelip senden de soruşur ki hansı cehennem dedin? Pulun az olanda arvadın gözünde pulun az olanda o televizyonda Beguşi Straka deyirler o reklama gelir abiyle arvadın gözünde hele giden sual okuyorsan sen de özünü kişi sayarsan sonra liftin kabağında bütün erzaklarla dur arkadaş sen evet, kimsin götür de Ay kardeş sen de ne be sen kimsin oğlan evinden sen kız evinden sağ ol hele hoşuma sen ne lazımdı sağ ol ne rahatlığı ne lazımdı kardeş ben taksi isteme indi sifariş götürmüşüm he lap yaş burada yarım niye? Saattir buradayım zeng geliyorum müşteri götürmür telefonu bu toydan bir tane imkan ve bir tane yığımda ne olur kardeşim sen demek ki sen de Prius sürürsen he nereden bildin püh bunu bilmek çetin şeydi akı Bakı'da Prius yoktu akı he Azerbaycan Prius kana değil Svetofor'da 10 tane maşın diyelim, onun 20'si Prius'tu. Götür de. Ne kadar olar sence? Ne kadar olar? Prius. Hardası 200-300. 200-300 ile benim kohumlarımın içinde Prius süren var. 200-300 min. Belki de çok. Ha, bu ölüp. Acaba kömeyelim de ne sana, ne diyorsun? Kurban oğlum mikrofonla sen bir tane taksi gelip sipariş elemişsin. Kim bu toydan taksi sipariş eleyip, ara. Sumgayta 3 manat altmış. Sumgayta 3 manat ne kadar? 3.60. İnsafın olsun ya. Buradan hiç olmasa onu 5 manat, 6 manat ile 3 manat 60 ne? Arkadaş niye biz? 4 devlet tesevvür ile buradan diğer noktaya gidiyor. Oradan metroya pul verir, avtobusa pul verir. Hesabını gör ki 1 manat 60 köpüğü çıkar. 1.20 verir bana. Dördü de rahat otururlar. Ya Allah, aparam da istedikleri yere. Orası öyle. Yaxşı. Kim Sumqayıta taksi zakaz verir? Gəlsin. Müştərilər de göz. Gətirirlər. Ay o gətirmirlər. O gəlmir. O sürünür. Ay bu mən leşi nətər daşıyacağım ha. Nətər daşıyarsın. Ay bu nə gündə də ha.
bütün mendili evin elementleri bunun ağzında diyor. Deməli bu birinci etli betli içib, sonra üstündən də turşularla, qeyri-kimyəvi üzvlərlə zakuska eləyib. Bu zib... günümə güzər alma bax da məndə. Sən dəqiq taksi şoförsən. Hə, nədir ki? Bu mendilin cədvəli nədir, etil nədir, metil nədir, qardaş, element üstümü, nədir? Unlu, sən bunları anlamırsan. Unlu görürsən, sən? Yox, ey bir... Unlu görürsən. Adətən... mən iki dənə universitet bitirmişəm, ey qardaş. Biri Bakı Dövlətin kimyasını, biri də Neft Akademiyasının kimya texnologiya fakültəsini. Özdə ikisi də qırmızı diplomla. İnanmam, niyə inanmıram? Yalnız Azərbaycanda taksi şoförünü işe götürəndə ondan iki dənə diplom istəyirlər. Başqa dünyanın heç bir yerində elə bir şey yoxdur. Nə deyim qardaş, Allah sağ səbir versin. Görürəm, mərfətli qanacağı olarsan, savadlısan. Amma sənə bir söz deyim, xətrinə dəyməsin. Buyur. Sənin kollegalarının içində elə tərbiyəsizləri olur ki, özlərini elə tərbiyəsizcəsinə aparırlar. Olur, olur. Oturursan taksiyə, hara gedir, yeee. Taksiyə xanımı oturur. Sigaret çəksəm problem diyor ki. Hələ narkomanlarını demirəm. Düz. Mən ümid varam ki, taksi şoförlərinə haçansa lisensiya verəndə onlardan qan analizi alıb sonra verəcəklər onu. Bu millət yazıqdır. Prius elə sürür, elə bilirsən ki, samolyot sürür. Nə olub, Düz deyirsən. Amma bu dediklərimin içində müştərilərdən də var. Bəli, qazı ya. Əvvəl deyirəm, taksi peşəsi hörmətli peşə idi. Vallah. İndi baş açmaq olmur. Razıyam. Əvvəl təsəvvür elə, bir nəfər otururdu, 5 manat atırdı, heç dalıcı da baxmırdı. İndi 5 nəfər oturur, 1 manat atır, hələ gözü ilə səndən uzaq istəyir. Razıyam, qabaq taksi şoförləri ünvanı göz yumlu tapırdılar. İndi o vaziyyəti nədir, o zat heç onunla da tapa bilmirlər. Navigator nədir? Düzdür. Bizim də ümidimiz indi qalıb ulduza, bu kanyakda, oteldə olduğu kimi. Kim ulduz göndərirsə, işimiz xod gedir. Neynək, qardaş? Dolanışıq var. Belə 50 reis eləsəm, 17 saat eləyir də bu. Maşının xərci, benzini, icara haqqı, yemək, plom, ora, bura, 20-30 manat qalır, min bərəkət. Allah sənə şükür. Valla. Allah sənə şükür. Min şükür. Deyirəm qardaş, bəlkə mirə buradasan, onu da gətirənə qədər bir sağlıq deyəsən. Yox, ayıbdır. Valla, mən... Bax, qaynanalara nə sözüm var, dey gəlsin. Qaynanalara... Deyim də, qaynanalar Prius taksi deyil, qaynanalar Badımcan taksidir. Çox yuxardan gedirlər. Arzu edirəm ki, biraz qiymətlərini aşağı salsın. Sonra? Bəs bu baldızlar? Baldızlar. Deməli, baldızlar, qaqaşım, baldızlar katalizatordur da. Arzu edirəm ki, maşın katalizatoru onu, zəhəri çölə bıraxmayın. Bən gəlinə nə arzu edirsiniz? Bənlə gəlinə onu arzu edirəm ki, hər gün bir-birinə bizdə taksistlərdə olduğu kimi ulduz göndərsinlər ki, xoşbəxt olsunlar. Amin. Bir də səndən bir söz sorsun. Qardaş, xətrinə dəyməsin. Yox, buyur. Taksidə bu səy-səy mahnıları haradan tapırsınız? Yox, bax, sən onu səy-səy deyirsin, amma müştəri tələb edir, istəyir, xoşuna gəlir. Bəlkə onların bir ikisini oxuyasan. Efirdə də hamısı onlar o mahnıları oxuyurlar da. Oxuya bilərsən onları. Bir papuru deyirsən. Əddən bir oxu. Mən gözüm istə. Bağışla əzizim, bağışla. Səni gözlətdim yağışda, bağışla nə olar bağışla, səni gözlətdim yağışda. Gəl, hələ, gəl, yolu yarı eləmişəm, bayırda gözləyirəm. Sağ ol, bırak.
ben seherden bunların maraklarını koruyacağım. Bunlar ne de suyumuz oynuyordu. Ne oldu be? Bu tuşket dede baba tuşundan ve hanıma verilen sual, bak dedim abi ya, toy yiyesi kargı çeliği. Kim toydan yarımçık yiyese görün bir kasın etin paltosunu tapamaz. Sual cevabımız devam edilir. Hanıma verilen suallar ve hanımdan alınan cevaplar. İşte sen elinde işin var. Her bir sahede işleyir. Öz işi var, gücü var. Zen gelir, götürebilmirsen. Zen gelir, götürebilmirsen. Birazdan zen gelirsen, ne olur? Niye cevap verilmirsen? Diyorsan ki elimde işim var. Verdiği suala bak. İşin benden vacib değil. O zaman iş değilim. Ben bundan pul kazanmam. Eve gelirsen, rahatlanırsan, evinde eşiğin, ne bileyim televizyona bakırsan, yemek yersin, gel oturun yanında. Verdiği suala bak. Sen beni sevirsen. Diyorsan he sevirsen. Dalından gelen sual. Yok doğrudan sevirsen. Diyorsan ne adına sevirim. Sen canın sen beni sevirsen yoksa beni yola verirsin. Diyorsan ki atamın coru hakkı sevirem. Anamın canını andı olsun sevirem. Uşaklarım canını andı olsun sevirem. Yok heri yoktu. Gene ona inanmır özü bir cevap verir nasıl çıkır gelir. Gelmişsen eve işin kurtarır. Oturmuşsan önünde işinde yemeğini yedin. Pultu götürürsen telbiz orada nasıl bir verilişe bakırsan. Futbola mı bakırsan. Ne bileyim hayvanlar alemine seyahate bakırsan, ne bileyim, haberlere bakırsan, gelir oturur yanında. Sen bir yere bakırsan, televizyona, görürsen ki buradan bakırsana. Bakırsan ne diyor, nefçi dersen. Diyorsan, hiç nefçi dersmirem. Yerim böyle rahatlık, yok sen nasıl nefçi dersin? Diyorsan yok hiç zaten fikirler bir televizyona bakalım. Yok ben anlatma. Ben görürüm ki sen nasıl fikirleşirsen. Diyorsan ki ya atamın gör hakkı hiç zaten fikirleşmiyorum. Televizyona bakıyorum. Dur, ahır seni cinlendirdiğine çıkartır özümden. Sesini kaldırırsan bunun üstündeki hiç zaten fikirleşmiyorum. Dur reyaka dalında çöndersen. Ben öyle bilirdim beni fikirleşirsen. Az bu hayvanlar aleminle senin ne alakan bu abi? Futbolla senin ne alakan bu abi? Haberlerle sen ne alakan var? Oturmuşam televizyona bakıram. Gece yatmaya gelirsin. Girirsen üvey hamsi yatır. Uşaklar yatır, arabat yatır. Gelir otursan karavatında açırsan böyle oturursan tabii ki küreği arabada yavaş yavaş kılçalarını kaldırsan. Üstünü örtürsen, başını balışa koyarsan biraz fikir eleye. Yavaş iki dünyanın arasında olan da sana bir sual gelir. Ben gözelim. Yola verirsen ki he gözelsin. Dirseğinin böyle ucu yerinden ne der? Sen de beni ne yatırsan sual verir. Hiç bir el çeksin senden hara el çekir. He. Yuhunu gözünden kaçırtmıyor. Haram elemince hara el çekir senden. İşten gelirsen yemek yiyende oturup seninle yeğitten özür sual verir sana. Çok kökelmişsin. Dersin yok, yakışsın. Yok ne dersin, ben biraz kökelmişim. Dikkat yedin, kararı özü verdi ha. Özü verdi karar. Dersin ki bir bal alacak. Ne? Ben kökelmişim. Dalından gelen karar. Sabahtan diyet adayım. İllerdi bunu kişiler için sabahtan diyet adayım. Hele de maşallah Allah ömür versin, ömür verirler başa. Kişi eve serhoş gelir. Hansısa bir meclise, indi hardasa, indi içip sana bu adam içip, içki içip, biraz çok içip. Yok bu adam, demek olar ki bu adam ancak dokumenti var bu dünyada. Özü yoktu, kapıdan geçen de eve böyle ki dağlar akışır, yanım bilin bu öyle böyle. Vursun fikirleşir, ay Allah. Gelir bir dala kavaga, bir sur kapıdan böyle özü başım sönderim sonra Fox'u gelir böyle yoktu canım yani bu adam yoktu böyle adama sual vermezler girir içe arvat giren kim durur kabağında verdiği suala bak arağı şimdi yok bu defa arağı tarpasa kimi bu pringot edip yemeyeceğim söyleyemeyeceğim
Hatta bunun eline sual verirsen, ölüdür bu. Eğer hasta gelsen, ölüdür. Sonra eve tok gelirsen. Tok gelirsen de eve, özü de bilir ki toyda olmuşsan. Ne bileyim, haradasa mecliste olmuşsan, dendaş yeni doğmuşsan, falan yerde olmuşsan. Gelmişsen, oturursan evde rahat, hele yediğini hezmeylememişsen de. Yani kaynıyor içeride yemek, gel oturur. Ne dersen, ne dersen, yersen sağ ol, çok sağ ol. Yemek yersen, diyorsan yok yemişim. Kaşık boş pişirmişim iyi. Diyorsan yok yemişim. Yok kaşık değil. Az laf mis açıra var ne olsun değil mi? Yemişim, ben başa tutsam yemişim. Başlanır. Yersen, onun bunun pişirdiğini gözüne sokarsan, benim pişirdiğimi beğenmezsen, yeme. Ben öyle boş boş pişirim koymayacak. Her yersen, yak, yak, yak. Getir, da mecbursan yersen, getir. Getirir. Bir vedara borçu koyur kabağa. Ha! Gel seyre kadar mübarize apardan bu kelamla. Yersen, küçüksen partlamaya. Ve adeten 7'si Mart'ta kadınların sabırsızlığından kişiye verdiği sual. Sabah mı ne sürpriz ediyorsan? Yok onu ben düğün eleyeceğim sana. O uca sürpriz diyor. Yok sürpriz istiyorsan sen gözde sabah o sürpriz olsun. Bir daha ben hanımlarımızı tebrik ediyorum. Onlara Allah Teala'dan can sağlığı ve kadın hoşbaklığı arzu ediyorum. Ve növbəti qonağımız bizim toyun elə bu bəy oğlanıdır. Xanıma gəlinə bir mahnı həsr eləyib. Gəlin onu qarşılayaq. O da öz təbrikini eləsin. Ay Seymur bəy, buyur. Allah xoşbəxt eləsin, xoşbəxt olasınız Ay Seymur bəy. Allah mübarək eləsin. Ağ ol, ağ ol. Ağ ol nədir? Deyirəm ki, Allah mübarək eləsin, xoşbəxt ola. Ağ ol, ağ ol, ağ ol. Sən S hərfini deyəmirsən? Ay, ağ ol. Bu K hərfin, R hərfin deyə bilməyən adamlar görmüşdüm. Bu S nəymiş, oradan çıxdı? Deyə bilirəmi, olmaz mənə demək. Niyə qadan ağ ol? Bütün qohum-əqrəbə bilir, evləndiyim xanım da bilir. Elə sən də bil, siz də bilir. Mənim bu ikinci toyumdur. Özün bilərsən, Allah mübarək edir. Birinci yoldaşım, evləndiyim, nəsə söhbətimiz düz tutmadı. Hə, ona görə ayrıldıq. Nə həyatda? Adı Elcan idi. Sən biriniz evə kişi ilə evli olmuşsan? Yox, nə kişi, Dədə Qorqud, Elcan xatun eşqinə. Hə, Selcan, hə. Ay, ağo. Başa düşdüm, başa düşdüm. Ondan görə mənim evgilim. Sevgilin, aha. Həyat yoldaşı. Aha. Mənim qabağıma şərt qoydu. Aha. Dedi ki, Eymur, Seymur, sən, aha. Yəni, mən. Hə, də sən, hə. Ömrümün axırına kimi, aha, nə badə onun adını çəkəsən, ələ xüsusda baş hərif. Ümumiyyət ilə onu yada almaq olmaz. Yada salmaq olmaz. Hə. Və bu xanımın adı nədir? Olmaz. Yaşını soruşmuram, adını soruşam nədir? Olmaz. Olmaz deyəm nədir? Olmaz, olmaz. Hə, hə, solmaz, hə, başa düşdüm, başa düşdüm, hə, hə, hə. Ağo. Buyur, buyur. Təbrik edin. Təbrik edin. Bəli, bəli, bəli. Əziz evgilim olmaz. Mən əni evirəm. Ənin 8 martını təbrik edirəm. Ənə can ağlığı arzu edirəm. Xoşbəxt olaq. Sən üçüncü dəfə evlənmə. Niyə? Ondan lal qalarsan sən. Yox, belə yola deyəməm. Mən əmmi deyirəm. Əmmin buna nə aid deyirəm? Əmmimi deyirəm. Əmmimi, hərfi qoydu ora. Hə, bilmək çox. Mən əmmimi deyirəm ki, ömrümün axırına kimi tək əmmim.
tek eni eveceğim. Onsuz eveceğim. Kimsiz kadın abi? Onsuz. Onsuz eveceğim. He sonsuz sonsuz. Ekran. Hani. Ne yapıyorsun? Allah mübarek eylesin. Kardeş, lehçenden böyle tuttum ki aran zonasından sen. Neredensin? Yo, özüm doğurmuşam Umgayet'te, büyümüşam Urakhan'da. Papan kardandı? Abrabat'tan. Ben maman kardandı. Ahtı'dan. Ne bu gelin başı kardandı? Ha. Elyan'dan. Selyanların bir geçek mahnısı var. Bence onu okuyasak. Bilirim, bilirim. Bilirsen. Onu oku göre. Elyan'dan geçtim geldim. Uyundan içtim geldim. Güzellerin içinde tek eni öptüm geldim. Elyan'dan geçtim geldim. Uyundan içtim geldim. Güzellerin içinde tek eni içtim geldim. Tek eni öptüm geldim. Haydi abi. İltuş. Beli. Nezlersen ben. Sen ne garim de sen özümden asılırsın seni kim danıştın. Ben konaklarım var. Beli buyur konaklarını tebrik eyle. Ben Beyoğlan Eymur izi hamımızı alamlayıram. Ben Amuk'tan bir ezenden gelen konaklarım. Dolun dünde her şey var. Cürbecür oklar, gazlı ular, birazdan kebablar da gelecek. Helalik alatlardan yiyin, maraklı alatlar var. Ora tatlı kendayağı oğutma olacak. Ha, böyle. Gecemizde de okuyacak Erhan Erhan. Ora Aşık Amire. Ora At 9'da tikateka. Ne? Tikateka. İki dersin koy ortaya. He, diskateka. He, he. Ayak ol. Amir Bağırov gelecek. Ve keyif eleyecek. He. Böyle, bir icaza... O mahnı demiş. Mahnı. Olmaz. Buyur. Gece erin kürek göçemen, dört yanımız etir açır yamemen. Aylı gece erin kürek göçemen, dört yanımız etir açır yamemen. Yalnız beni heyretlere gelip edeye. Baş prensesimiz, senarist Müşfik Abbasoğlu.
bayramla, sen kısmet bayramınız mübarek. Aziz tamaşaçlar, bana böyle bir şey, hamınızın karşısına gelen Novruz bayramları mübarek. Hamınıza zeynep hayatınızda bol bol bayramlar.